Belarus prezidenti Aleksandr Lukaşenkonun Rusiyalı jurnalist Vladimir Solovyova müsahibəsində səsləndirdiyi fikir ermənilər arasında böyük təşvişə səbəb olub. Qeyd edək ki, Lukaşenko bildirib ki, müharibədə məğlub olan Ermənistanın artıq çıxış yolu yoxdur və digər postsovet ölkələri, o cümlədən bu ölkədə Rusiya və Belarusun ittifak dövlətinə qoşula bilər. Dövlət olaraq təbii, dövlətlər haqqında biz bunu danışırıq ki, toxunulmazdır müstəqilliklər, amma Ermənistan da dövlət də deyil. Biraz bu fərqli situasiya buradan qaynaqlı. Çünki həm regionda dövlət olaraq yalnız terrorizmi dəstəkləyir, heç bir formada əməkdaşlığa yaxın gəlmir. Yenə də 30 il ərzində işğal altında saxladıqları ərazilərdən döyülüb çıxardılandan sonra, məğlub ediləndən sonra başqa bir jargonda, başqa bir leksikonda təzədən danışmağa başlayırlar. Nəyə ümid edirlər? Hansı güclərinə, hansı potensiallarına? Bir halda ki, ən azından 30 il ərzində möhkəmləndirdikləri ərazidən belə 44 gün müddətində vurub çıxartıb və biabırzasında məğlub elədik. Və belə bir ölkə haqqında Lukaşenkonun dediklərinin əslində bəzi məntiqi var. Və bu məntiq ondan ibarətdir ki, Rusiyanın forpostu olan bu ölkə, Rusiyanın arxa bağçası sayılan bu ölkə və bugün özünün həyatda qalma şansları Azərbaycandan, o cümlədən də Türkiyədən asılı olan bir ölkə hazırda Rusiyanın forpostu olmasına baxmayaraq iki stolda əyləşibdir. Bu iki stolda əyləşmək onlara baha başa gəlir. Çünki dövlət olaraq tam şəkildə potensialı ilə Rusiyaya bağlıdır, iqtisadi, siyasi, hərbi. Amma hakimiyyət Avropadan maliyyələşən Soros fondlar tərəfindən idarə olunur və onların beynindən, qafasından düşünür. Deməli, Rusiya bir gün müharibəyə başlanmış olsa, onun arxa cəbhəsində Ermənistan avtomatik şəkildə xəyanət edici ölkələrdən biri olacaq. Və Lukaşenkonun dediyi məhz birinci bu məsələdir. İkincisi təhlükəsizlik faktoruna bağlıdır ki, onu qeyd edir, bəli, Ermənistan arxadan zərbə vuracaq bir dövlətə çevrilməkdədir. Üçüncü məqam bundan ibarətdir ki, dünyada bəzi modellər var. Hər ölkələr bir-biri ilə təşkilatlanır və bugün Ermənistanla və bugün Azərbaycanla Türkiyədə təşkilatlanır. Azərbaycanla Türkiyənin təşkilatlanması siz baxın ki, üçüncü bir ölkəyə qarşı deyil axı. Rusiyaya qarşı deyil. Və bugün Azərbaycanla Türkiyənin Şuşa bəyannaməsini imzalaması hansısa region üçüncü dövlətinə qarşı olmaması bilavasitə həmin bəyannamədə də öz əksini tapıbdır. Yəni söhbət bundan gedir ki, ölkələr var, xarici siyasətləri əməkdaşlığa dəvət edir, bölgənin rifahına gətirməlidir. Bölgə üçün yeni bir mühitin qurulmasına, yolların çəkilməsinə, infrastrukturun qurulmasına gətirib çıxardı. Ölkə də var, yalnız dağıdıcılıq missiyasından çıxış eləyir və onun da nəinki regionda, heç beynəlxalq aləmdə də, dünyada da, aid olduğu MDB-də, daxil olduğu KTNT-də belə nüfuzlu da yeri yoxdur. Bu, açıq münasibətdir, vulqar münasibətdir. Bu, bəlkə biraz qeyri-qanuni münasibətdir. Bu, bəlkə beynəlxalq hüququn, zaten olmayan beynəlxalq hüququn tapdanmasıdır. Amma da bu həddə olması da Ermənistanın haqq elədiyidir. Ermənistan PAS qəzeti yazır ki, belə bəyanatlar təsadüfi deyil. Əldə etdiyimiz məlumata görə, ittifak dövləti məsələsi Ermənistan hakimiyyətində fəal şəkildə müzakirə olunur. Üstəlik, konkret addımlar atılır, görüşlər kesirilir. Nəşr iddia edir ki, 2024-cü ilə qədər Ermənistanın ittifak dövlətinə daxil olmasının yekun variantının hazırlanması və müvafiq vahid paketin parlamentin ratifikasiyasına təqdim edilməsi barədə ilkin razılıq əldə olunub. Bu kontekstdə Rusiyadan olan müxtəlif imsarların Ermənistana səfərləri, yerli Rusiya yönlü siyasi və ictimai dairələrlə təmasları intensivləşib. Akif Şükərim Dilçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.